25 noyabr tarixində də ermənilər Kəlbəcər rayonu təhvil verərkən Kəlbəcər meşələrində soyqırım baş verdi. Qondarma rejimin nümayəndələri meşədəki ağacları kəsdi, yandırdı, daşıdılar Ermənistana. Evləri dağıtdılar, bacardıqları qədər yandırdılar Kəlbəcəri. Eyni hal bir neçə gündür paytaxt Bakının Nərimanov rayonunda baş verir. Belə ki, Bakı şəhər icra hakimiyyəti tərəfindən ağaclar kəsilərək naməlum istiqamətə aparılır. Atatürk parkının ərazisindəki sağlam ağaclar doğranaraq maşınlara doldurulur. Hadisə yerindən video görüntüləri təqdim edirik.